Zəngəzur dəhlizinin layihəsi hazırlanır. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Azərbaycanın əsas hissəsini Naxçıvan Muri ilə birləşdirəcək Zəngəzur dəhlizinin layihəsi hazırlanır. Axaraz reportu istinadən xəbər verir ki, bunu keçirdiyi mətbuat konfransında Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin Avtomobil Yollarının İstismarı və Təmiri Baş İdarəsinin rəis müavini Hidayət Rüstəmov bildirib. Onun sözlərinə görə dəhlizinin Azərbaycan tərəfindəki Haradiz-Cəbrayıl-Zəngilan-Ağbənd hissəsinin uzunluğu 123,8 km-dir. Bu yol 4-6 hərəkət zolaqlı olacaq. Onun tikintisi aparılır və 2024-cü ildə başa çatdırılması nəzərdə tutulur. Nikol mərasimi ələ saldı, İran bunu bağışlamayacaq. Bugün İranın yeni seçilmiş prezidentinin and içmə mərasiminə qatılan rəhbər zalda oturdu, tərcümə üçün cihazları çıxardı və telefonda qurdalandı. Axaraz xəbər verir ki, bunu Ermənistanın Respublika Partiyasının sədir müavini Armen Aşotyan deyib. Bu axmaq diplomatiyanın, mədəniyyətin, tərbiyənin, məsuliyyətin nə olduğunu anlamır. Xüsusilə şərqdə bu cür sayğısızlıq və pis davranış təzahürləri unudulmur və bağışlanılır, Aşotyan bildirib. Sənəd imzalanıb, bu kəndlər qaytarılır, Qriqoryan. Qazaxın 7 kəndinin Azərbaycana geri qaytarılması ilə bağlı Ermənistan parlamentində qapalı müzakirə aparılıb. Erməni deputat Anna Qriqoryan iclas zamanı rəsmi İrəvanı bu mövzu ilə bağlı ictimaiyyəti aldatmamağa çağırıb. Axaraz xəbər verir ki, bu barədə Ermənistan mətbuatı parlamentdəki mötəbər mənbəyə istinadən xəbər yayıb. Anna Qriqoryan öz çıxışı zamanı Ermənistan hakimiyyətinin Naxçıvanın Kərki, Qazaxın yuxarı və aşağı əskifarı da daxil olmaqla 7 kəndi, o cümlədən Xinzirək kəndlərinin Azərbaycanın nəzarəti altına vermək istəyini açıqlayıb. Belə bir sənədin artıq imzalandığı bildirilib. Gələcəkdə İrəvanın bütün Qarabağı Azərbaycanın ayrılmaz hissəsi kimi tanıyacağını da istisna olunmur. Ermənistan ictimaiyyəti əskifara məsələsi ilə bağlı suallar içindədir. Xalqa artıq hər şeyi düz danışmağın vaxtıdır, deyərək o bildirib. Qeyd edək ki, Kərki ilə bərabər Qazaxın Soful, Barxudarlı, Bağanis, Ayrın, Qızıl Hacılı, Yuxarı Əskifara, Aşağı Əskifara və Xeyrimli kəndləri Azərbaycanın eksklavlarıdır. Laçına yeni yol çəkilir. İşğaldan azad olunmuş Laçın rayonuna şəhərə daxil olmadan uzunluğu 23 km olan yolun tikintisinə başlanılıb. Yeni Sabah Az reporta istinadən xəbər verir ki, bunun keçirdiyi mətbuat konfransında Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi Avtomobil Yollarının İstismarı və Təmiri Baş İdarəsinin rəis müavini Hidayət Rüstəmov bildirib. Onun sözlərinə görə alternativ yeni yol 2 hərəkət zolaqlıdır. Hazırda Laçın şəhərinə gedən yol sülh məramlılarının nəzarətindədir. Bu məqsədlə biz rahat hərəkətin təmin edilməsi üçün şəhərdən yan keçən dairəvi yolun tikintisinə başlamışıq. Gələcəkdə bu istiqamətdə yeni layihələrin icrası gözlənilir, deyə o qeyd edib. Paşinyandan böyük səhv Türkiyə Ermənistana xəbərdarlıq etdi. Yeni seçilmiş parlamentin ilk iclasında Vətəndaş Müqaviləsi Partiyası Nikol Paşinyanın baş nazir vəzifəsinə namizədliyinin irəli sürməsindən sonra hazırda baş nazir vəzifələrini qazanaraq Ermənistan qanunvericiliyinə əsasən ölkə prezidentinin çoxluq tərəfindən dəstəklənən namizədi baş nazir elan etməsindən sonra rəsmi İrəvanın sərhədlərin delimitasiya demarkasiyası məsələsini manipulyasiya etmək cəhdlərinin azalacağı gözlənilsə də əksi müşahidə olunur. Bu qərardan sonra təxminən 15 gün müddətində yeni hökumətin formalaşdırılacağını nəzərə alsaq, Ermənistan hərbi siyasi rəhbərliyinin region dövlətləri üçün konstruktiv olanı icra edəcəkləri gözlənilsə də görünür. Rəsmi İrəvan 44 günlük müharibənin ağır məğlubiyyətindən dərs çıxarmaq əvəzinə yenə sərsəm addımlarla Bakının səbrini yoxlamaq fikrindədir. Ermənistanın müdafiə naziri Arşak Karapetyan Azərbaycan hərbçilərinə atəş açmaq üçün əmr verməsi belə düşünməyə əsas verir. Belə ki, müdafiə nazirləri Arşak Karapetyanın kollegiya iclasındakı çıxışında dərhal Azərbaycan hərbçilərinə atəş açmağı və hər vasitə ilə məhv etməyi ciddi şəkildə əmr etməsi Ermənistanın növbəti təxriblara hazırlıq gördüyündən xəbər verir. Ermənistan Müdafiə Nazirinin bu əmrini regional təhlükəsizliyə təhdid yaradan geniş miqyaslı təxribatların sifarişi kimi də qəbul etmək olar. Lakin regional təhlükəsizliyə təhdid yaradan bu cür təxribatçı çıxışa qarşı gəlin görək, Türkiyədən başqa istər region, istərsə də böyük dövlətlərdən hansı birinin səsi çıxır. Ermənistan hərbi rəhbərliyinin yeni təyin edildiyini nəzərə alsaq, məhz bu təxribat yönlü açıqlamaların qərb maraqlarına daha çox xidmət etdiyini düşünmək olar. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanın rəhbərliyi ilə keçirilən Milli Təhlükəsizlik Şurasının son iclasından sonra yayımlanan bəyanatda da Ermənistanı öz təcavüzkər həqarət və hərəkətlərindən əl çəkməyə çağırış xüsusi diqqət çəkdi. Bu bəyanatda da bildirilib ki, Ermənistan Cənubi Qafqazda uzun müddət sonra ortaya çıxan sülh və sabitlik fürsətini dəyərləndirməlidir. Ermənistan rəhbərliyi öhdəliklərinə sadiq qalaraq region ölkələri ilə əməkdaşlığı inkişaf etdirməlidir. Odla çarpışan Türkiyənin belə bir vacib məqamda Ermənistana bu bəyanatla çıxış etməsi vəziyyəti gərginləşdirməyə çalışan rəsmi İrəvanın region üçün yenidən ciddi təhdid çevrildiyindən xəbər verir.
Türkiye hükümeti bu beyanatla Ermənistan rəhbərliyinə bildirmək istəyir ki, əslində ən təhlükəli odla siz oynayırsınız. Ermənistanın kapitulyasiya aktı hesab edilən 10 noyabr beyanatının müddələrini icra etmək əvəzinə sərsən beyanatlardan, revanşist açıqlamalardan, sərhəddəki təxribatlardan əl çəkməməsi onları daha böyük bir bəla ilə regionun coğrafi xəritəsindən silinməsi təhlükəsi ilə üz-üzə qoya bilər. Ermənistanın təxribat niyyətində olduğunu təsdiq edən növbəti fakt Nikol Paşinyan başnazir təyin edildikdən sonra ilk xarici səfərini İrana reallaşdırıb. Belə ki, Paşinyan İbrahim rəisinin andiçmə mərasiminə qatılıb. Ancaq hər kəsə məlumdur ki, o İrandakı mərasimə başqa vəzifəli şəxsi də göndərə bilərdi. Paşinyan İbrahim rəisinin andiçmə mərasiminə şəxsən qatılmaqla bu ölkə ilə münasibətlərə verdiyi əhəmiyyəti ortaya qoymağa çalışır. Bununla eyni zamanda yeni prezidentə Ermənistanın İrana sadiqliyini verdiyi əhəmiyyəti göstərməklə gələcək yalvarışları istəkləri üçün bir zəmin yaratmaq məqsədi güdür. Lakin İranın yeni prezidenti İbrahim rəisinin andiçmə mərasimində çıxışı zamanı Paşinyanın nümayiş etdirdiyi nəzakətsizlik və diplomatik etiketin pozulmasının bir adı var. Qaş düzəltdiyi yerdə göz çıxarmaq. Əliyev Erdoğana zəng etdi. Avqustun 6-sında Azərbaycan Respublikasının prezidenti İlham Əliyev Türkiyə Respublikasının prezidenti Rəcəb Tayyib Erdoğana telefonla zəng edib. Axaraz xəbər verir ki, bu barədə Azərbaycan prezidentinin mətbuat xidməti məlumat yayıb. Dövlət başçısı qardaş Türkiyənin müxtəlif bölgələrində baş vermiş güclü meşə yanğınları nəticəsində insanların həlak olması ilə əlaqədar prezident Rəcəb Tayyib Erdoğana bir daha başsağlığı verib. Prezident İlham Əliyev yanğınların söndürülməsi və onların törətdiyi fəsadların qarşısının alınmasında Azərbaycanın Türkiyənin yanında olduğunu bildirdi və həmrəyliyini ifadə edib. Prezident Rəcəb Tayyib Erdoğan başsağlığına və meşə yanğınlarının ilk günlərindən Prezident İlham Əliyevin tapşırığına uyğun olaraq Azərbaycanın yanğınların söndürülməsində Türkiyəyə göstərdiyi dəstəyinə görə təşəkkürünü bildirib. O, Azərbaycandan olan yanğın söndürənlərin yanğın söndürmə əməliyyatlarında yüksək peşəkarlıq və sevgi ilə iştirak etdiyini vurğulayıb. Prezident İlham Əliyev əlavə 40 ədəd yanğın söndürən maşının artıq yola çıxdığını və sabah yanğın zonasına yetişəcəyini qeyd edərək ərazidə xidmət göstərən yanğın söndürən maşın və texnikanın sayının 93-ə çatacağını bildirib. Dövlət başçısı yanğın zonasında bir helikopter, bir amfibiya tipli yanğın söndürən təyyarənin və 150 nəfər əlavə heyət göndərilməklə 510 nəfər yanğın söndürənin fəaliyyət göstərdiyini diqqətə çatdırıb. Azərbaycan Prezidenti əlavə 200 nəfər xüsusi təlim keçmiş yanğın söndürən heyətin də göndərilməsini təklif edib və beləliklə Azərbaycandan olan yanğın söndürən heyətin sayının 710 nəfərə çatdırılacağını deyib. Prezident Rəcəb Tayyib Erdoğan bu əlavə dəstəyə görə təşəkkürünü bildirib və bu dəstəyin Azərbaycan ilə Türkiyənin qardaşlığının və dostluğunun bariz təcəssümü olduğunu diqqətlə çatdırıb. Söhbət zamanı Prezident İlham Əliyev Ermənistan-Azərbaycan sərhədində Ermənistan tərəfindən törədilən təxribatlar barədə Prezident Rəcəb Tayyib Erdoğana məlumat verib və Azərbaycan ordusunun Ermənistanın bu kimi təxribatlarına layiqli cavab verdiyini vurğulayıb. Prezident Rəcəb Tayyib Erdoğan Türkiyənin hər zaman qardaş Azərbaycanın yanında olduğunu bildirib. Dövlət başçıları söhbət əsnasında postmünaqişə dövründə gedən regional proseslər barədə geniş fikir mübadiləsi aparıblar.